Metronun B04 stansiyasının tikintisində növbəti mərhələ havalandırma və soyutma sistemləri quraşdırılır. Ascon Holding şirkətlərindən olan Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyəti tərəfindən Bənövşəyi xəttin layihə adı B04 olan stansiyasında tikinti işlərinin növbəti mərhələsinə start verilib. Tikinti işlərinin gedişi ilə yerində tanış olmaq üçün əraziyə media tur təşkil olunub. Bildirilib ki, bu mərhələdə inşaatla yanaşı stansiyanın daxili infrastrukturunun qurulmasına da başlanılıb. Hazırda xidməti sahələr və otaqların tikintisi, ara kəsmələrin quraşdırılması, üzləmə işlərinə hazırlıq tədbirləri həyata keçirilir. Mərtəbələr üzrə eskalatorların quraşdırılması artıq başa çatıb. Onların sazlama və sınaq işləri isə inşaatın yekun mərhələsində icra olunacaq. Paralel olaraq havalandırma və soyutma sistemlərinin, o cümlədən güclü ventilyatorların quraşdırılmasına başlanılıb. Bundan başqa platforma 6 səviyyədə qrunt sularının toplanması üçün dərinliyi 7 metr olan 3 xüsusi ambar inşa olunub. Hər bir quyudan suların xaric edilməsi məqsədi ilə suvarma sistemləri və daimi kommunikasiya xəttləri çəkilir. Elektrik yarımstansiyası üçün dünyanın aparıcı istehsalçılarından gətirilmiş avadanlıqlar artıq quraşdırılır. 7 vaqonlu qatarların qəbul ediləcəyi sərnişin platformasının uzunluğu 144 metr olacaq. Buradan 8 noyabr stansiyasına qədər 1010 və 1021 metr uzunluğunda hər iki tuneldə dəmir yolu xəttləri çəkilib. Yollar Bakı Metropoliteninin öz istehsalı olan dəmir beton bloklar üzərində salınıb. Tunellərdə işıqlandırma sistemi və yüksək gərginlik üçün güc kabellərinin çəkilişi başa çatdırılıb. Hazırda təmas relslərinin quraşdırılması, həmçinin qatarların hərəkətini təmin edəcək işarə vermə sistemlərinin montajına hazırlıq işləri aparılır. Qeyd edək ki, Bakı Metropoliteninin istifadəyə veriləcək 28-ci, Bənövşəyi xəttin isə 5-ci stansiyası Heydər Əliyev adına İdman Konsert kompleksi ilə bir sayılı şəhər klinik xəstəxanası arasındakı ərazidə Cəlil Məmmədquluzadə küçəsində yerləşir. Ərazinin relyefi nəzərə alınaraq 29-31 metr dərinlikdə inşa olunan B04 stansiyası 167,7 metr uzunluğa malik olub 4 səviyyədən ibarətdir. Səviyyələr arası keçidlər üçün 19 eskalator, fiziki imkanları məhdud sərnişinlər üçün isə 5 lift nəzərdə tutulub. Stansiyanın ümumilikdə 4 giriş-çıxışı olacaq. Hazırda onların ikisinin inşası başa çatdırılıb. Digərlərində isə işlər davam etdirilir.